Kimi Allah evi olmayan niyyətin arzusu olana Allah ev qismət etsin. Qiymətimiz də sonunda yazacaq. Bəri başdan yerindəyim, Qamanda yerləşir. Buyuraq baxalıq bizə. Heç bir böyüdücüdən istifadə olunmur. Sağolsun, biləsiniz ki, həqiqətən də evimiz çox geniş bir evdir. Girişimiz hazırda dəhlizli qarşımızda və dəhlizdən də birinci bir şey keçir. Hazırda bura mətbəximizdir. Geniş mətbəximiz. Sanitar qovşağımız hazırda. Burada da bir geniş, çox geniş hazırda yataq otağımızdır. Evimiz də gördüyünüz kimi cüt daşdandır. Belə bir dənə də yataq otağıdır. Hazırda işıqlarımız sönüb yenə. Belə biraz ola bilsin ki, tünd görsənir evimiz. Bax, əziz dəyərli xanımlar və cənablar, hazırda gördüyünüz kimi evimiz bax belə bir evdir. Çox genişdir həqiqət evimiz. Kürsüsü də göz qabağındadır. Sənədimiz bələdiyyə